Allons, enfants de la patrie. Je suis allé au marché aux oiseaux et j'ai acheté des oiseaux pour toi, mon amour. Je suis allé au marché aux fleurs et j'ai acheté des fleurs pour toi, mon amour. Beniyar la Mercedes. Ah, biz kanmırız, sen ne danışırsan. Ve serde molla diyende kanırdız. Gözünüzün yaşını tökürdüz. O Arapça değil, ben Frenkçe. Ben nece olur ha, onu kanırsınız, beni kanmırsınız. Ağladın ha. Ağla. Hamımız bu səhnəni oradakı insanların cəhalətini gülərək istəyirik. Bəzən kefli İskəndəri qınayırıq, bəzən isə eynən onun kimi davranırıq. Bəs bu obrazların yaradıcısı Mirzə Cəlil bizə nə demək istəyirdi? Cəmmət Qulzadə 1866-cı ildə Naxçıvanda dünyaya gəlib. Məktəb dövründə ərəb və fars dillərini yələnsə də, onun ən məhsuldar dövrü Qori Müəllimlər Seminariyası olur. Həmin dövrdə bəzi ədəbi yeniliklərin yaradıcısı olur və bu yeniliklər vasitəsilə cəmiyyətin qaranlıq özünü insanlara çatdırır. Hüquq orqanlarındakı iş təcrübəsi onun bəzi əsərlərinin özək nöqtəsi olub. Bu əsərlərdən biri də Poçt qutusudur. Doğrudanmı hər birimiz Cəmmət Qulzadənin Poçt qutusundan çıxmışıq? Mirzə Cəlil üçün Novruzəli olmaq taley deyildi, seçim deyildi. Bunu dəyişdirmək mümkündür. Cəlmət Quzadə çalışdığı qəzetlərdə bir çox marifpərvər şəxslərlə tanış olur. Sonralar 1906-cı ildə Vətənin Düşünən Beyinlərinin toplaşdığı Molla Nəsrəddin jurnalı dərc edilir. Və həmin jurnalda Ömər Faiq Nəmanzadə, Əliqulu Gəmküsar, Əbdürəhim Bey Haqverdiyev, Mirzə Ləhbər Sabir kimi şəxsiyyətlər rol alırdı. Həmin jurnala öz şeirlərini, öz yazılarını yazıb göndərənlər, jurnal üçün şəkillər çəkənlər və yenə də buna rəğmən həmin dövrün ağır mancınağına tuş gələn şairlər və yazıçılar vardı. Bəs bu jurnal niyə bağlandı? Cəlilin naməlum ateizminə görəmi, yoxsa həmin dövrün məlum cinayət maşınına görəmi? Jurnalın Sovet dönəmində dərc olunan sayında Bakı nefti adlı bir karikatura və şeir dərc edilir. Həmin karikaturada Əli Qabqacaqlı, bankalı kim varsa neft inəyinə hücum edib sağmağa çalışır. Hücumçular qismində isə Böyük Britaniya, Rusiya, ABŞ kimi dövlətlər göstərilir. Mərkəzi komitənin isə bunun cavabı gecikmir. Jurnalın redaktoru dəyişdirilir. Jurnalın baş redaktorunun Məmməd Səid Ordubaydı olduğu dövrlərdə belə dərc edilən saylarda, şeirlərdə və yazılarda Mirzə Cəlilin adı keçirdi. Jurnalın bağlanmasının səbəbi kimi Bakı nefti şeiri göstərilir. Lakin bu bizi tam qane etmir. Bunun cavabının nə olduğunu isə Molla Nəsrəddinlə bağlı olan videomuzda görəcəksiniz. Bu dövrlərdə o, dəllək, nigarançılıq, Fatma xala, quzu adlı hekayələr yazır və sadə insanların həyatını çopaqlığı ilə göstərirdi. Lakin öz yaşadığı kəndin insanlarından isə aqressiya görürdü. Nə etsinlər? Axı onların dövründə Şeyx Nəsrullahlar ölü dirildir, qeybi məktublar yazırdı. Təbii ki, bu dövrdə Mirzə Cəlilin fikirləri və maarifçiliyi tam anlaşıla bilməzdi. Elə ölülər əsərində də həyat tərzi o qədər qarmaqarışıqdır ki, bəzi insanlar Kefli İskəndər ideal obraz, bəziləri isə meşələrə, dağlara çəkilib xalqın həyatını vecinə almayan bir şəxs kimi görürdü. Xalqın durumunu görüb, kədərdən vicdandan içkiyə qurşanmaq həqiqətən də xalqı düşünmək idimi? Yoxsa əlinin qolunun bağlı olduğunu düşünüb geriyə çəkilməkmi? Oxucu qarşısında dərin suallar dayanır. Çünki bu insanlar ölülərini diriltməyə qorxurlar. Düşünürlər ki, onların öz günahları onları qara-qara izləyəcək. Mirzə Cəlil sual verir. Kimdir günahkar? Saxtakar Şeyx Nəsrullahlar mı, yoxsa rişxənd edib heybislənən Kefli İskəndərlər mi? Və bir də bu var. Əsil ziyalı harda yaşayır yaşasın. Bir məqsədə xidmət eləməlidir, xalqın maariflənməsinə. Bu yolda bütün əzab əziyyətlərə dözməlisən. Rus maarifçilərini, rəhmətlik Mirzə Fətəlini yadına sal, nələr çəkmədilər. Elə indinin özündə, məsələn, Həsən bəy Zərdabi, əkinçini oxuyursan? Acansı oxuyardım. Başına nə oyun gətirmirlər Həsən bəyin. Hədəliyirlər, danos verirlər, çığır bağır qoparırlar, haray salırlar, ayamağın qoymuyun. Millətə qara yaxır, milləti təhqir eləyir. Üzdənirəx belə millətpərəslərin, boşboğazlıq yeganə məşğuliyyətidir. Əsl ziyanının öz xalqını doğrudan doğruya sevən adamın əsas işi gərək gələcəyi qurmaq olsun. Gələcək öz-özünə qurulmayacaq. Öz-özünə peyda olmayacaq. Onu biz qurmalıyıq. Biz necə qursaq, elə də olacaq. Əslində Mirzə Cəlilin bizə demək istədiyi buydu. Həmişə başqa bir seçim daha var.
Şeyx Nəsrullahların, Kibri İskəndərin olduğu yerdə bir də Rəşid müəllim var. Lakin biz həqiqətləri görməkdənsə, cahil insanlara və Kibri İskəndərin onlara rüşxənd etməsini güdürük. Bundan sonra günahkar axtarmağa dəyərmi, bilmirəm. Amma əminəm ki, bu əsərlər bizə çox şeylər öyrədir. Həmin şeylər pak və təmiz bilginin səsidir ki, o yalnız kitablarda və həyatın özündə var. Biz nə qeybə məktublar göndərməli, nə meşələrə, dağlara çəkilməli, nə də poç qutuları önündə çarəsizcə gözləməliyik. Bizim işimiz çalışmaq və oxumaq olmalıdır. Cəlil də ki, elə hey yazır. Deyəsən, axırda Mirzə olacaqsın. Mirzə Cəlil.